Neftçi futbolcu Azərbaycan Premier Liqasının 24-cü turu çərçivəsində Sabah kollektivi ilə qarşılaşıb. Görüşdə hesabı rəqib komandanın futbolçusu Təmkin Xəlilzadə açıb. Müdafiəçi 24-cü dəqiqədə hakimin təyin etdiyi penaltini qola çevirib 1-0. 30-cu dəqiqədə Ramil Şeydayev hesabı 2-0 edib. Qarşılaşmanın 36-cı dəqiqəsində Namiq Ələsgərov 11 metrli zərbəni dəqiq yerinə yetirib 2-1. 60-cı dəqiqədə görüşün baş hakimi Vüqar Həsənli növbəti dəfə Sabahın qapısına penalti təyin edib. Topa yaxınlaşan Namiq Ələsgərov bu dəfə də imkanı qaçırmayıb 2-2. Bu nəticədən sonra Flagman 47 xalla turnir cədvəlinin ikinci pilləsində qərarlaşıb. Eyni sayda oyun keçirən Qarabağ kollektivi isə 50 xalla birinci pillədədir. Sabah Neftçi maçından sonra klubların baş məşqçiləri mətbuat konfransında jurnalistlərin suallarını cavablandırıblar. Komandamızın çalışdırıcısı Samir Abbasovun oyunla bağlı fikirlərini diqqətinizə çatdırırıq. Çox utanc verici oyun. Biabırçı oyun. 90 dəqiqənin 30 dəqiqəsini yerdə uzanmaq. Bu, bizə futbolumuza yaraşmayan bir şeydir. Sözün əsl mənasında. Bu qapçını, rəqibin qapçısını illərdir tanıyırlar referilər. Amma bir çare var. Nədir qardaş? Biz sudiyə gör nəyə irad tuturaq. Durğuz onu tələsdir. Bunu elə qardaş, bu işimiz gücümüz mi yoxdur qardaş? Bizi xal lazımdır. Hava su kimi xal lazımdır. Onu yine qutmaq için. Hatta belə oyundan qardaş sən tempi qaldırırsan da salınır. Biri var ki, oyunun içinde salınır, biri de var ki, saatlerle uzanmalı. Nedir kardeşler? Bunun adı nedir? Zaten biz bilirik ki, biz tek bir komandaya karşı mübarizə aparırız. Ben bilirim bunu. Ece bu bir xal. Rəqib için mühteşem bir şeydirsə, biz için de her şey itdi demək deyil. Ben bugünkü ümumiyyətlə oyundan narazıyım. Bizim Neftçi komandamız oynadı bu oyundan yok. Ümumi havadan narazıyım, çok narazıyım. Neftçi 2 bugün 1-ci divizyon çərçivəsində növbəti görüşünə çıxacaq. Ağqaraların bu dəfəki rəqibi Qaradağ Lökbətən kollektivi olacaq. Qarşılaşma 16:00-da Lökbətən Olimpiya İdman kompleksinin stadionunda başlanacaq və Neftçi TV vasitəsilə birbaşa yayımlanacaq. Xatırladaq ki, Neftçi 2 22 oyundan sonra 52 xalla turnir cədvəlinin zirvəsində qərarlaşıb. Sabah Neftçi maçı üzrə təyinatlar müəyyənləşib. Oyunun baş hakimi Vüqar Həsənli olacaq. Kamran Bayramov və Vüqar Bayramov ona bu işdə kömək edəcəklər. 4-cü hakim funksiyası Kamran Bey Rəhimova həval edilib. Hakim inspektor Gülağa Cabarov, AFU nümayəndəsi isə Rüfət Əmrov olacaq.